Marketlərdə əvvəlki günlərə nisbətən alıcılıq qabiliyyəti də artıb. Piştaxtalarda və anbarlarda gündəlik tələbat malları, o cümlədən ərzaq malları ilə bağlı bolluq müşahidə olunur. Məhsullar mütəmadi olaraq yenilənir, müştərilərin istəyi nəzərə alınır. Hal-hazırda yəni mağaza olaraq stoklarımız hamısı yüklüdür. Yəni bütün məhsul çeşidləri, istər bayrama uyğun olsun, istər gündəlik tələbat mallarına uyğun olsun, hər biri vitrinlərdə, anbarlarımızda yüksək şəkildə sərgilənib və depolanıbdır. İstər meyvə-tərəvəz şöbəsində, istər gündəlik tələbat şöbəsində heç bir problem yoxdur. Market daxilində yaranan sıxlığa əməkdaşlar nəzarət edirlər. Burada sosial məsafənin qorunması məqsədi ilə müxtəlif işarələr və məlumatlandırıcı lövhələr yerləşdirilib. Daha çox günorta radələrində olur sıxlıq. Bir də ki, iş çıxış vaxtlarında. Çox sıxlıq olanda müştərilərə axır kasalar boş olanda onu yönləndiririk. Ya da ara məsafələri az olanda məsafə saxlamalarını, maskalar aşağı olanda qaldırmalarını xahiş edirik. İşçilər maska taxır və əlcəklərdən istifadə edirlər. Alıcıların da mağaza daxilində sosial izolyasiya qaydalarına ciddi əməl etmələri tələb olunur. İstədiyiniz məhsulu rahat tapa bilirsiniz. Bəli, bəli. Sıxlıq çox olur. Demək olar ki, yox, yəni nəzarət olunur da, axranlarımız var, sağ olsun, nəzarət edir o barədə. İçəri girərkən hansı qaydalara əməl edirsiniz? Qururam bura, temperaturum ölçürlər. İstədiyiniz məhsulu tapa bilirsiniz? Var, hər şey var. Şəhər-şəhər gəlirik, şəhər-şəhər gələndə rahatdır. Elə ki, günorta oldu, sıxlıq olur. Məsafə saxlayırsınız? Saxlayırıq, hamı saxlayır, hamı maska taxır. Açıq satılan məhsullara əllə toxunmamaq üçün satıcılar seçim və paketləşdirmə zamanı alıcılara kömək edirlər. Asim Aslanova, Orxan Ağazadə, Səbu Sadiq, Tələsər.